ve TikTok, Facebook, Instagram izleyicilerim. Her birinizi salamlayıram. Her birinizde hoş günü arzusunda. İnşallah ki bu videonu çekirəm ve bu videonu çekməkdə məqsədim jurnalistika ilə bağlıdır. Hansı ki jurnalistikanı mən bugün qoyduğum bu hakimiyyət qoymaq ərəfəsindədir. Mən buradan dövlətin başçısından səslənirəm ki yəni bu qərarı əgər qəbul edilərsə həqiqətən də bu bir mənalı olaraq bunun axırı siz özünüz deyirsiniz ki tam şəffaf və senzurasız bir jurnalistika var və söz azadlığı var. Amma biz bunun əksini görürük və biz istəyərdik ki dövlət başçısı İlham Əliyev bu fikrindən daşınsın. Çünki bu Avropanın öndə gələn ölkələri belə bu fikirdən daşınır və veto qoyulubdur. Ukrayna və digər ölkə bu addımları atmaq istəyərkən buna Avropa İttifaqı, Avropa Şurası veto qoyubdur və siz əgər bu addımları atacaqsınızsa, hakimiyyət olaraq bu addım atacaqsınızsa, həqiqətən bu bir mənalı olaraq sizin də hakimiyyət üzərinə veto qoyulması gündəmdə olacaq və bu da Avropaya sizlərin və eyni zamanda bu hakimiyyətdə oturanların bir mənalı olaraq dirişinə çıxışına veto qoyulacaq və eyni zamanda diktatura rejimi kimi tanınacaq. Əgər bunu istəyirsinizsə, bir daha deyirəm, bunu xüsusilə vurğulayıram dövlətin başçısına ki, bir daha sizlərə diktatura rejimi kimi qeydə alınacaqsınız. Mən istəməzdim yəni bu belə bir şeyin Azərbaycanın başına gəlsin. Amma mən bunu da bildirmək istəyərim ki, Azərbaycan jurnalistikası bu hakimiyyətin əlinə, yəni bir məna olaraq Azərbaycan hakimiyyətinin əlinə keçməsini əleyhinə. Çünki, baxın, əgər siz bunu belə eləcəksinizsə, heç bir halda jurnalistikanı öldürə bilməyəcəksiniz. Hansı bir məlumatı, hansı bir şəkildə olur olsun, gizlində olsa belə, mühacir kanallarına, yəni mühacirətdə olan kanallara onlara susturmaq mümkün olmayacaqdır. Yəni, biz jurnalist olaraq, blogger olaraq əlimizdən nə material var, olacaqsa, biz onu gizlində olsa çəkəcəyik və bunu yəni, burada Azərbaycanda yayınlamaq mümkün olmayacaqsa, biz onu böyük bir mənada göndərəcəyik xarici xaricdə yaşayan blogger və jurnalist dostlarımıza bir mənə olaraq. Çünki siz bunu bizi belə bir şeyə vaad edirsiniz. Bu qanun layihəsi qəbul olunacaqsa. Mən istəməzdim İlham Əliyev, hörmətli prezident, istəməzdim ki bu qanun layihəsi qəbul olsun. Bu Azərbaycanın fiyaskoya uğraması deməkdir. Bu Azərbaycan hakimiyyətinin siyasətinin bərbat olmasının bir daha təhazürü olması deməkdir. Bu Azərbaycan hakimiyyətinin siyasətinin olmaması deməkdir. Azərbaycan hakimiyyətinin siyasətinin çürük bir ağacın kötüyünə bənzədirəm. Bir mənalı olaraq bu siyasət deyil. Bu Azərbaycan hakimiyyətinin daxilə hesablanmış siyasəti həqiqətən də bərbat gündə olmasının bir daha deyirəm təhazürü deməkdir. Belə bir şey olmamalıdır. Mən bir daha çağırış edirəm dövlətin başçısına ki, bir yığın özünü apara bilməyən 5-6 nəfər çıxmaq şərtindən orada oturanların, Milli Məclisdə oturan qoyunları qarşısına bir məsələni qoyub və bunu da mülkündə özünüz bildiyiniz tərzdə qəbul etdirmək olmaz. Mən bir mənalı olaraq həm vətəndaş kimi, həm də eyni zamanda blogger jurnalist kimi buna etiraz edirəm və siz bir mənalı olaraq bilməlisiniz ki, heç bir halda biz jurnalist olaraq bu hakimiyyətin boyundurğuna düşmək arzusunda deyirik. Heç bir halda da bunu etməyəcəyik, bunu biləsiniz.
biz bütün jurnalistlerden gelir. Hem müstəqil jurnalistlerden gelir. Hem de ümumiyyətlə özünü tanıyan, özünü hörmət koyan jurnalist heç bir halda gəlib sizin hakimiyyətin boyunduruğuna düşməz. Heç bir halda. Mən çağırış edirəm, bir daha deyirəm, çağırış edirəm dövlət başçısı İlham Əliyevə ki, bu qanun layihəsini qəbul etməsin. Qəbul etsə, bu Azərbaycanın bərbad duruma düşməsinə səbəb olacaqdır. Bir daha deyirəm, Azərbaycan hakimiyyəti buna getməməlidir. Azərbaycan hakimiyyəti buna getsə, yəni, həqiqətən bir mənalı olaraq özünü bir daha diktator kimi tanıdacaqdır, bir daha tanıdacaqdır, tanıdır və bir daha tanıdacaqdır ki, bu həqiqətən də bu hakimiyyət diktatordur. Və bunu əgər istəyirsinizsə, buyurun, nə edirsiniz onu edin. Amma mən hər bir halda istəməzdim dövlət başçısı İlham Əliyev Avropa ölkələri qarşısında pis duruma düşsün və pis vəziyyətə düşsün və bunu bir məna olaraq Avropa ölkələri bizi, biz Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətini, daha doğrusu hakimiyyəti yox, Azərbaycan dövlətini gedir səbəb, bir gündə bir bərbat bir dövlət kimi tanısın, diktator dövlət kimi tanısın və hər bir halda bizdən qıraq qaçsınlar, mən bunu istəməzdim. Azərbaycan dövləti 5-10 belədək özünü tanımayan, özünə hörmət qoymayan belədək məmurluqlardan ibarət deyil. Bu hakimiyyət bir mənalı olaraq belədək bu dövlət daha doğrusu 5-6 nəfərdən ağzını danışın bilməyən, ağzını horda tökülən neft şirkətinin erməni nənəsi, anası erməni olan sahil babayı kimlərindən ibarət deyil, maşindik mələdik, o köynəndən qalmış bu maliyyə naziridir, obsidir, bir üçün də bunlardan ibarət deyil və yaxud da ki, nazirlər kabinətini oturub, bir üçün də tarif şurasında alıb əlinə, ağlına gələn kimi adımlar atırlar. Bu olmaz, bu Azərbaycanın, bir dəxə deyirəm, bədbaxt durumunda olması demək, hakimiyyətin mülkündə ən acı, ən pis durumda olması deməkdir. Azərbaycan hakimiyyəti bir mənalı olaraq belə bir fonda, belə bir qərarını qəbul etmək, bir daha deyirəm, hakimiyyətin acizliyi deməkdir. Mən bunu belə qəbul edirəm və mən bir daha çağırış edirəm. Dövlət başçısı İlham Əliyev, əgər siz deyirsinizsə ki, söz azadlığı Azərbaycan Respublikasının Konstitusiya Qanununun 47-ci maddəsini, söz və vicdan, söz və fikir azadlığını heç bir halda bu insanların əlinə ala bilməzsiniz. Heç bir halda heç bir haqqını, belə deyir, bu hakimiyyətin və sizin belə haqqınız yoxdur belə bir şey etməyə. Və eyni zamanda bunu da xatırlatma etmək istəyirəm ki, Azərbaycan Respublikasının Konstitusiya Qanununun 50-ci maddəsi və digər maddələri mülkündə buna tövsiyə edir ki, heç bir halda belə deyir, bu hakimiyyət belə deyir, bu addımları atmamalıdır. Və eyni zamanda özünüz qəbul edəm sizi, Azərbaycan Respublikası belə deyək, kütləvi informasiya vasitələri haqqında qanunu və digər qanunları qəbul edən sizsiz, mümkün də o üstünə bu qanunları çiğnəyənlərdir bu hakimiyyətin özüdür, hakimiyyətin başında oturanlardır, hər bir kəs. Yəni, belə olmamalıdır, belə idarəçilik sistemi olmaz olsun, belə mümkün də qanunlar olmaz olsun. Bu, Azərbaycan hakimiyyətinin həqiqətən də aziz duruma düşdüyünü bir daha deyirəm, vurğulayıram, aziz duruma düşdüyünü sübutudur, barizmin bir nümunəsidir. Mən bir daha çağırış edirəm dövlət başçısına ki, belə etməklə Avropa ölkələri, Avropa Şurasının qarşısında həqiqətən də biz bərbat duruma düşməkdə Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətini daha doğrusu belə bir pis duruma salmaq deməkdir. Mən bunu bu belə durumdan uzaqlaşmağı çağırıram və dövlət başçısına bir daha səslənirəm ki, bu lazımsız qanunu qəbul edilməsin. Bu, bir daha deyirəm, Azərbaycan jurnalistikasına ləkə deməkdir. Müstəqil jurnalistikasına ləkə deməkdir. Bunu ən əsasından bir daha deyirəm, çağırış edirəm, bu qanunun layihəsi qəbul edilməsin. Bir qrup qoyun məmur, belə deyək, millət vəkili tərəfindən. Hər bir halda Allaha əmanət olun, inşallah ki, yəqin ki, yaxşı olar.